Tədbirdə həmçinin Ermənistanın hərbi əsir adlandırdığı terrorçular barədə də söhbət açılıb. Xarici İşlər Naziri bildirib ki, hərbi əsirlər mövzusu artıq həllini tapıb və bu mövzu bağlanıb. Vurğulanıb ki, Azərbaycan beynəlxalq münasibətlərdə öz məsuliyyətini dərk edir. 10 noyabr bəyanatından sonra da ölkəmiz öz məsuliyyətli mövqeyini sərgiləyib. Azərbaycan tərəfi Ermənistana 70-dən artıq hərbi əsir verib. Ermənistan isə Azərbaycan tərəfinə 12 hərbi əsir qaytarıb. Azərbaycan hərbi qüvvələri tərəfindən tam nəzarət olunan və üç tərəfli bəyanata əsasən təsdiq olunmuş xəritələrə əsasən Rusiya sülhməramlı qüvvələrinin yerləşdirilmə zonasına aid olmayan ərazilərdə Ermənistan hərbiçilərinin orada yerləşdirilməsi, orada hərbi təxribatlar törədilməsi nəticəsində 4 Azərbaycan hərbiçisi həlak olmuş, bir nəfər isə mülki şəxs ağır yaralanmışdır. Onlar Azərbaycan ərazisində cinayət törədiblər, onların cinayət əməlləri nəticəsində Azərbaycanda həlak olan və yaralanan insanlar var və müvafiq Azərbaycan qanunvericiliyinə əsasən onlarla bağlı cinayət əməlləri davam edir. Şəxsin hərbi əsir hesab olunması üçün hərbi əməliyyatlar olmalıdır. Hərbi əməliyyat olmayan zaman hərbi əsir ola bilməz. Onların adını terrorçu qoymaq olar, cinayətkar qoymaq olar, ancaq onlar hərbi əsir anlamına gəlmir. Brifinqdə qeyd olundu ki, Azərbaycan tərəfindən aparılan əməliyyat nəticəsində ermənilərin həmin qrupu zərərsizləşdirilib və 62 nəfər tutulub. Üç tərəfli bəyanata əsasən Ermənistan hərbiçiləri qeyd şərtsiz Azərbaycan ərazilərini tərk etməlidir. Lakin biz hələ də görürük ki, Ermənistan tərəfindən Azərbaycan ərazilərində hərbiçilər yerləşdirilməyə cəhd olunur. Hətta ermənilər də buna qarşı çıxır, övladlarının Azərbaycan ərazisinə göndərilməsinə etiraz edirlər. Azərbaycan tərəfi bununla bağlı məlumatları aidiyyatı beynəlxalq qurumlara təqdim edib.